Həzrəti Məryəm salamullah əleyha. Həzrəti Məryəm o əzəmətdə bir insandır. Deyir can verirdi, mələk canını almağa gəlib. Deyir ki, oğlum İsa əleyhissalam gedib mənim üçün iftara bir şey alsın, gətirsin. Ruhullah olan İsa'nın anası Həzrəti Məryəmdir. Deyir icazə olarmı ki, qayıtsın, gəlsin, məni görsün, sonra mənim canımı alar. Cavab verirlər ki, yox, olmayacaq, bağışlayın, təəssüf, qaydadır, gəlibsə getməlisən. Həzrəti Məryəm, o Məryəm ki, Həzrət Zəkəriyyə gəlir, görür ki, mehrabda ibadət edir, yanında meyvələr var. Həzrət Zəkəriyyə deyir, bu nə meyvələrdir? Adi meyvələr deyil. Deyir, bu Allahın fəzlidir, Allah istədiyinə verir. İndi ölüm anı gəlib, yəni oğlum qayıtsın, başım üstə olsun, gedib mənə iftar üçün şey. Deyir, olmaz, getməliyik. Bağışlayın, bütün ehtiramımızla olmaz. Aparır, Həzrət İsa gəlir, görür anası dünyadan köçüb. Başlayır ağlamağa. Sonra həmin gün yatır yuxuda Həzrəti Məryəmi görür. Deyir, oğlum niyə ağlayırsan? Deyir, ana, ölüm haqdır bilirəm, amma oruc idim, iftar açmamış, ac, susuz, tənha can verdim, bu məni yandırır. Deyir ki, oğlum, mənə burada yaxşı iftar verdilər. Cənnət nemətləri ilə iftarımı açdım.